Növbəti qələbəmiz, növbəti sevincimiz, qürurumuz, rəşadətli ordumuz 27 il sonra Qubadlı şəhərini işğaldan azad etdi. Qubadlının coğrafi mövqeyi, tarixi, mədəniyyəti və digər zəngin təbiəti haqqında indi baxacağımız sujetdə. İtirdiğinde yok, vazgeçtiğinde məğlub olarsan deyirlər. Biz itirmişdik, ama heç bir zaman vazgeçməmişdik. Budur, 27 illi uzun fasilədən sonra bizim olanı geri almağı bacardıq. Bərgüşad və Həkəri çaylarının sahilində yerləşən, adını Sasani Şahı Qubadın adından götürən doğma diyar Qubaddır. Qubadlı eradan əvvəl 4-cü əsrdə Alban dövlətinin, 1963-cü ildə isə Zəngilan ərazisinə daxil olub. 1964-cü ildə ayrıca rayon statusu əldə edib. Qubadlı aqrar sənaye baxımından inkişaf etmiş rayon idi. Mənfur düşmən torpaqlarımız üzərində məkirli əməllərini məqsədli şəkildə davam etdirirdilər. 1993-cü ildə parçamız olan Qubadlını da bizdən qopardılar. Qubadlı bütövlükdə sənayesi, kənd təsərrüfatı, təbii coğrafi vəziyyətinə görə, mədəni vəziyyətinə görə sürətlə inkişaf elədi və Azərbaycanın Sovet dönəmində, yəni 1920-80-ci illər dönəmində Qubadlı Azərbaycanın inkişaf eləmiş aqrar sənaye bir rayon idi. Çox salı yerüstü abidələrimiz var. Yeraltı sərvətlərimiz Qubadlıda da tükənməyəndi və zəngindi. Ərazisi 802 kilometr olan Qubadlı rayonunun strateji baxımından ən böyük üstünlüklərindən biri Dağlıq Qarabağ və Ermənistanla həmsərhəd olmasıdır. Eyni zamanda ətrafının yüksəkliklərlə əhatələnməsidir. Bax, o yüksəkliklərin bizdə olması, o Laçın dəhlizinin nəzarətə götürülməsi, eləcə də ümumilikdə Laçın rayonunun nəzarətə götürülməsidir və Laçın rayonunun işğaldan azad olunmasının elə bir deyərdim ki, başlanğıcıdır. Buz bulaqlardan tutmuş, şəlalardan tutmuş, onun sonunda 2000 hektar meşə sahəsi var. Həm də Azərbaycanda ən çox əyiq yataqlarından biri məhz Qubadlı rayonundadır. Bu da Qubadın nə qədər zəngin bir ərazi olduğunu göstərir. Əsrarəngiz təbiəti, zəngin sərvəti ilə özümüzə qayıdan Qubadlı. Səni 27 il öncə çox ağrı, acı ilə itirmişdik. Düşmən tapdağından azad etdiyimiz digər torpaqlarımız kimi sən də azadlığına qovuşdun. Hər qarışından vətən qoxusu gələn Qubadlı. Azadlığın mübarək. Şəlalə Ağaşirnova, Əkbər Əlizadə, ATV Xəbər.